Amerika Birləşmiş Ştatlarının Elmi və Tənzimləyici Agentliyinin məlumatına görə mayın 14-də günəşdə son 10 ilin ən böyük partlayışı baş verib. Trend xarici mediaya istinadən xəbər verir ki, günəşdən yayılan alov dalğası indiyə qədər qeydə alınan 17-ci ən böyük partlayışdır. Kosmik Hava Proqnozları Mərkəzi xəbərdarlıq edib ki, bəzi radio ötürücülər və oxşar texnik avadanlıqlar güclü məşəldən təsirlənə bilər. Alov püskürməsi gecə saat 1 radələrində baş verib və ən güclü növ olan X sinifli partlayış kimi qiymətləndirilib.